Sabahınız xeyir olsun səhər çağının əziz izləyiciləri. Efrimizə Nitq mədəniyyəti rubrikası ilə davam edirik. Bu gün filmlərin və adi kitabların nitqimizdəki rolundan danışmaq istəyirik. Studiyamızın qonağı aktyor və təlimçi Kamal Yaşardı. Hoş gəlmisiniz Kamal bəy. Hoş gəlmisiniz Nuranə xanım. Təşəkkür eləyirəm. Çox sağ olun. Kamal bəy, istəyirik bu gün biraz filmlərdən danışaq. Bizə Azərbaycan dilini sevdirən bizim keçmiş filmlərimiz olub. Aha, Onlardan bəli. statlar gətiririk nitqimizdə və daha çox bizim məişət dilinə yaxın olduğuna görə çox yaxın gəlir. Elə də əslində bizim keçmiş filmlərdə Azərbaycan dili və bizim dilin koloriti daha aydın idi. Hı -hı. Və məsələn hətta müəyyən dövr ədəbiyyatında da, tutaq ki, məsələn 60-cı illər ədəbiyyatında da Azərbaycan dilinin daha yaxşı versiyasını biz görə bilərik, yəni Azərbaycan dilinin koloritini görə bilirik. Tutaq ki, dilin təmizlənməsi demək ki, Mirzə Əlaldan başdadısa, yəni ilk addımlar o vaxtsə ədəbiyyatda və sonra daha da cilalandı. Bakı məsələn biz Mirzə Cəlilin mətninə baxsa, orada rus sözləri var, fars sözləri var, bir az əylən ifadələri var. Amma Mirzə Əlaldan başlayaraq təmizlənmə gəldi və sonra 60-cı illərdə bu çox gözəl bir bu ehtaqon halına gəlib çıxdı. Məsələn, bu gün İsmailikzadən, məsələn, deyirəm, əsərlərini oxumaq, yəni adamın qalbinə riqqətə gətirir. Həm o söz və ifadələrə görə, həm də ki, Azərbaycan dilinin təmizliyinin o cür ə, yüksək səviyyədə istifadəsinə görə və eyni zamanda da filmlər ə, bu təsadüf eləyir Sovet dövrünə və bizim el filmin intibahı da həmin o 70-80-ci illər sayıla Azərbaycan filminin intibahı və bəli, orada dil də çox yaxşı istifadə olunurdu və hətta bəzi müəyyən dəyişikliklər oldu o vaqtlarda. Məsələn, mənim ən çox sevdiyim filmlərdə də çox istifadə olunan və hamının bəlkə də uşaqlıqda baxdığımız o filmlərdən yadda qalan müəyyən bir səs var idi. Məsələn, Aha. o səs ində lifbadan çıxdı. Bizdə n səsi var idi. Yəni deki n və k-nın qarşı olan n səsi. Bu bütün türk dillərində var. Yəni Məsələn hansı sözlərdədir? Qadan alım, məsələn. Aha ə qatır Məmməd də filmdə var deyir ürəyini üzmə. Bunu ürəyinə salma məsələn. Mm -hmm. O n səsi bütün türk dillərində var. Bir çox dillərdə də var. Fransız dilində də var. Bizdə o səs var idi. Sonralar o ə, hərf kimi də var idi. Hətta o sağır nun. Mm -hmm. Yəni n hərfi və üstündə bir alfa kimi belə bir işarə var idi. Sonra bu çıxdı. Yəni mən bunu nə deyirəm ə, bu məna ilə gəlir ki, məsələn bizim dilin səliqəsinin ən yaxşı ə göstəricilərindən idi və itdi. Sanki biraz ütülədilər, amma itirdilər də. Ha, o niyənsə çıxdı bir o halda bununla bağlı o baxlar son illərdə keminlərdə desən belə bir məhəssinəli soyluğun o bax səfələrinin təşəbbüsü oldu ki, bunu qaytarsınlar geriyə, amma sonra alınmadı. Elə filmlər var ki, <laughs> məsələn, onlara baxanda müxtəlif nəsillərə mənsub olan insanlar Bəli. artıq danışanda hətta bir situasiyada aforizm kimi bir deyim gətirə bilirlər və yaxud keçidlər yarada bilirlər. Aha. Yəni fikrin keçidlərini rahatlıqla o afərizimlərlə, o deyimlərlə yarada bilirlər. İndiki filmlərdə onlar biraz azdır. İndiki afərizimləri məsələn, xalqın kökənə söykənən bir dayaqdır. Filmlərdə çox istifadə olunurdu o cür sözlər və bu həm də nə demək idi? Filmlər xalqın hekayəsindən qaynaqlanırdı. Yəni Hı -hı. bir istənilən bir yerin tanımaq üçün oranın nə var nə yox? Sən o yerin filminə baxırsan və o sənin üçün ordakı, eee, sosial mühit, şərait, insan münasibətləri, e, bunlar sənin üçün aydın olur. Ki qaydası budur. Yəni sən bir yeri anlamaq istəyirsənsə, onun bir filminə baxmağın, bir iki filminə baxmağın kifayət eləyir, yaxud hansı bir əsərini. Amma problemləri bizim indi təkilən filmlər bizim sosial tələbatdan ə sosial mental yaxşı mənada şəraitdən qaynaqlanırmı, mədəni qaynağı var mı, yox. Yəni ki, söykənəcəyi yoxdur. Söykənəcəyi olmadığına görə də ordan aforizm çıxası deyil, yəni. Ordan ən yaxşı halda ara sözləri çıxa bilər. Təəssüf. Yəni, qaynaq, çünki söykənəcək yoxdur. Aforizm xalqa söykənirdi. Xalqın çoxillik keçmişinə, mədəniyyətinə və ordandır istədiyiniz qayna ola bilərdi. Yəni o ana südü kimi o çəkirdi canına və sözlə kinoda deyək ki, təsvirlə, ə, kamera həlli nə ilə, nəyinə bunu insanlara ötürürdü. Amma indiki filmlərin problemi odur, söykənmir. Əslində hər kəs kitab oxumaq istəyir. Bəziləri buna vaxtının olmamığı ilə əlaqələndirirlər, amma kinoya demək olar ki, hamı baxır. Bəli. Filmə demək olar ki, hamı baxır. Ona görə də bizim nitqimizdə, bizim danışığımızda, üslubumuzda filmlərin çox böyük rolu var. Bəli, bəli. Ən böyük rol da burada dublyajın üzərinə düşür. <laughs> ən yəni, dublyajda ən çox aktyorla yanaşı, səslə yanaşı, burada tərcümə işində çox böyük rol oynayır. Tərcümə və redaktə həm də. Redaktədə də çox böyük rol oynayır. Əvvəl xatırlayıram ki, yeni dublyaj onlarla da Azərbaycan dilinə filmlərə baxanda bizə çox qəribə yad gəlirdi. Bə Bu nədən qaynaqlanırdı? Ən çox məncə ondan qaynaqlanırdı ki, biz öz dilimizi yaxşı bilmirik. Bəzi sözləri ilə tərcümədən biz öyrəndik. Hı -hı. Amma dublyajın həm də bir böyük rolu var ki, o sözləri bizə öyrətdi. Dublyajda birinci dəqiq, yəni danışılmağa çalışılır. E, bu sönülü hər dem deyirlər tamaşaçılar, bəzən yaxud deyirlər ki, niyə orada tutaq ki, orijinalda məsələn söyüşlə ifadə var, burada biz tutaq ki, məsələn lənət şeytana, yəni nə səbəb mm -hmm. belə deyirik, amma istənilən adam üçün bilməlidir ki, yəni inanın ki, əgər dublyajda olan aktyor üçün və ümumiyyətcə aktyor üçün söyüş ifadə etmək çətin deyil, yəni mm -hmm. Bu lot problem deyil ki. Amma gəlin görək o söyüş, niyə söyüşü dəyişib siz deyən adamlar üçün o söyüşü biz söysək aktyor olaraq orijinalda olduğu kimi. Və o evində oturub uşağı ilə, hmm. atası ilə, ona baxsa, xoş gələrmi? Əlbəttə yox, gəlməz. Əslində daha çox ıı, narahat olacaqlar. Əlbəttə narahat olacaqlar. Deməli bizim insanların bir az o nə, qanamağında da bir balaca xəta var. Dilin ə, qaydaları nəzərə alınmalıdır dublyajda və alınmağa cəhd olunur da. Ə müəyyən bir ə, fərq onda ola bilər ki, bax təki bu çəkilib ə, başqa reallıqda, bu Amerika, bu Cho'dur. Bu Cho atası ilə danışanda biz atamızla danışdığı kimi eləmir. Ona görə ə, o ünsiyyətdə, o sözdə müəyyən ə, sapmalar ola bilər. Çünki biz bizim mədəniyyətdə böyümüşük. Onu səsləndirən aktyor da bu mədəniyyətdə böyüyüb və onu burada izləyən də müəyyən o qırıqlıqlar yarana bilər. Amma burun pauruzu odur ki onun mədəniyyətinə göstərdiyimizə görə mən səsimi onu kimi çıxartmalıyam. Hı -hı. Yəni ola bilər ki, məsələn, mən atama ehtiram eləyirəm, amma o qatasına ehtiram eləmir. Bu amma zaman... mən ehtiram eləmədiyi kimi eləməliyəm. Yəni o, çünki mən onun hekayəsini danışıram və mən onu çatdırmalıyam tamaşaçıya. Yəni, bu zamanda hə. tamaşaçı elə gəlir ki, bu süni alınır. Əmədi əslində var idi. Əvvəllər elə bir şey var idi, sonra bu biraz dəyişdi. Məsələn, televizyalarında fərqi var. Bir az dublyajı akademik yanaşma var idi. Bu yavaş-yavaş məhşəd mm -hmm. üslubuna da endi. Məhşədə də çox dartanda da yaxşı olmur. Məsələn, mm -hmm. odur. Bağaza bir qəlib var. O qəlbi gözləmək lazımdır. Mən elə bilirəm ki, son illərdə bizim dublyaj çox sürətlə inkişaf eləyir. Filmlərdə gözümüzün önündə canlanır obraz. Ayca kitabların bir fərqi odur ki, düzdür. Biz dinləyirik, amma o obrazı özümüz gözümüzdə canlandırırıq. Bu həm yaddaşın təkmilləşməsində bizə kömək eləyir, həm nitqimizin biraz da təkmilləşməsində kömək eləyir. Həmin aktyor əgər yaxşı səsləndirirsə, Bəli. təbii ki, ondan biz qaydaları da öyrənirik danışıq qaydalarını Bəli. da. Bu çox yaxşıdır. Film film də izləyirik, məsəl kitabı oxuyanda özümüz xəyal qururuq və bir də bir adam bunu bizim üçün oxuyursa, nəql eləyirsə, burada başqa cür bir yolçuluq baş verir bizim Hı -hı. üçün. Və biz o adamın səsinə inanıb və onun düzgün, doğru danışığına inanmaqla çıxırıq. Bəli, çox vacibdir. Və həm də təsir eləyir bizə ona görə ki, məsələn, to ki başqa bir xarici dili öyrənənlərə nə tövsiyə olunur? Ki mən indi özüm bir xarici dil öyrənirəm başqa dildə olan düzgün, doğru, dəqiq danışan adamları yaxud olsun cizgi filmlərini məhşət səviyyəsində mm -hmm. izləmək. Bəli. Və insan izləyəndə qulaq yaddaşı deyə bir şey var. O sözləri o cür qavrayır. Aqlına, inamına, zövqünə gəldirib, ya, belə yanamların tövsiyəsi ilə qulağa assınlar, keməsə, yaxud elə həmin adamın birbaşa özünə. Oxuyan adam, məsələn, bizim Ənvər müəllim, yenə mən onu həmişə xatırlayıram bizi danışırdı görmə kino lentindən. Görmə kino lenti nə idi aktyor sənətində? Bir şey danışırsan, şeiri, hekayəni, bunu danışdıqça özün xəyal eləyirsən. Bəli. Danışdıqça sənin gözünün önündə öz dediyin xəyalında canlanır. Çox sağ olun Kemal bəy, gəldiyiniz üçün. Çox maraqlı müzakirə oldu mənimlə. Mən təşəkkür edirəm sizə dəvətiniz üçün. Dil haqqında, kino haqqında söz haqqında, səs haqqında danışmaq mənim üçün çox xoşdur çünki bu həm də mənim birbaşa peşəmdir, sahəmdir, seviyimdir və bunların adı çəkiləndə mən yada düşdüyüm üçün və məni dəvət elədiyiniz üçün sizə təşəkkür eləyirəm. Sağ olun. Buyurun. Oğrun əsas mənbəyi öyrənmək, öyrəndiklərimizdən düzgün istifadə etməyi bacarıb həyata keçirməkdir. Amma əgər dil öyrənmək istəyiriksə, bunu ən birinci öz ana dilimizdən başlamalıyıq. Görüşərik.